Gəncə şəhərciyi var. Bir 200 dənə mənzilimiz var. Xatırlanım. Vallahi satılmır. Millət vəkili Rafael Cəbrayılovun borc qalmaqalı ilə bağlı yeni video və audio materiallar mediada yayılıb. Yeni Sabah az xəbər verir ki, Rafael Cəbrayılov Təranə Fətəliyeva və Xatirə Nəcəfova adlı vətəndaşlardan toplam olaraq 600 min ABŞ dolları məbləğində borc pul alıb. Millət vəkili borcu deyilən vaxta qaytaracağına əminlik yaratmaq üçün 3-cü və 4-cü çağırış deputat vəsiqələrini girov qoyub. Təranə Fətəliyeva və Xatirə Nəcəfova bildiriblər ki, sonralar Rafael Cəbrayılov tərəfindən aldadıldıqlarını başa düşüblər. İş məhkəməyə düşüb, məhkəmə qərarı Rafael Cəbrayılovun əleyhinə olub. Bu məsələ ictimailəşəndən sonra millət vəkili əvvəlcə susuram desə də, sonradan medianı ona qarşı kampaniya aparmaqda ittiham edib. Şikayətçilər jurnalistlərin hədəfə gəldiyini görüb, video və audio materialların da ictimailəşməsinə qərar verib və onları redaksiyamıza təqdim ediblər. Xatirə xanım, çay içməsiniz, buradan yerinə içə bakıyorum. Cavid, gələcəksən bu evə, çay içib pulu götürüb gedəcəksən. İnşallah. Bu məsələ, inşallah. Başım üçünləyəm, Cavid. Mən baxıram, Allah şükür, o əldiyərdə itib batan olanı oxşamışsan. Başqa nə ola bilər? Yox, mən narıfam. Yox, başqa, yox, başqa nə ola bilər? Çox incitdilər. Xatirə xanım. Almışıqsa, başqa nə ola bilər? Sonra yenə də deyəcəm ki, Cavid, dur gəl, gəl bir 56 min də götür, gələcəksən, bir istəyirsən, çay içəcəksən. Xatirə xanım gəlməyəcək. Xatirə xanım gələr, yoldaşımdan tanış olar, gəlməzsə, gün sağ olsun, bacı özürlər. Sən gələcəksən, Cavid, gələcəksən, oturacaqsın, çay içəcək və sonra mən əminəm ki, sonra sən məndən dost olacaqsın. Onlar tam bundan dostluq, hələn yox. Düşmənçiliyimiz yoxdur. Yəni. Şəbi, başı üçün, indi bu... Hamıyla dostluq. Hamı ilə. Sizlə də dost olmaq istəyərim. Amma ki, siz dostluq edəyən. Kişim, mən... Nurxan tərəfə gedəndə, bax, orada Gəncə şəhərciyi var. Bir 200 dənə mənzilimiz var. Xatirə xanım. Valla satılmır. Kim olə də verər sənə? Bəli, mən söz verdiyim şeyin dalında dururam. Bəli, həmin şəhərciyidən... Həmin şəhərciyidən... Cavidə ev verirsiniz. Oldu. Allah haqqı, uşaqların canı üçün. Əgər siz sakit olursan, gəl, o siz dediyiniz kimi də o veriləcək sizə. Allah haqqı, Qurana hamd olsun. Yaxşı. And içirəm sizə. Yox, 5 ildir siz mənə and içirsiniz, 5 ildir. Bəs siz də məni yıxmışsınız axı. Ay, bala, mən ağzımda söz deyirəm. Deyirəm, axı, problemimiz var, yıxılmışıq. Nə olar, insanıq, bir-birinizi başa düşək. Amma o xanıma bizim 200 min verəcəyimiz var. Olsun. Olsun. Ben, nə vaxt bağlayırsınız? Siz mənim borcumu nə vaxt bağlayırsınız? Nə vaxt bağlayırsınız mənim borcumu?